Vətənlər, dəyərli Azərbaycanlılar, deyəsən Elnur bəy, əyri dayanmışıq, bir dəqiqə baxım, ondan sonra Sivrə. giriş eləyək. Yox, tələsməyin, qəti tələsməyin, çünki bu təzə proqramdan girmişik, YouTube-un öz proqramından. Olmazsa, eyb yox, o biri cür girərik. Bir dəqiqə tələsmə. Hə, çox belə pis dayanmışıq. Hərəmiz bir tərəfdə dayanmışıq. Çöndərin onda zəhmət olmasa. Əvvəlki formasına. Aha, bunun özəlliyi buymuş. Tamamdır, düzəldi. Bunun özəlliyi buymuş. Bir dəqiqə, səsi də baxın mən. Tamamdır, düzəldi. Əla, səsimiz də var. Axşamınız xeyir, dəyərli vətənlər, dəyərli azərbaycanlılar. Gecənin bu saatında, Bakı vaxtıyla gecə saat 1-də və bugün tarixlərimiz əlbəttə ki 16 avqustu göstərir 2023-cü ildə. Qonağım siyasi blogger, siyasi medianın rəhbəri istər TikTok, istər YouTube, Liberty TV, ümumiyyətcə bütün sosial şəbəkələrdə Liberty TV və ən əsas siyasi medianın rəhbəri siyasi blogger Elnur bəydir. Axşamı xeyir Elnur. Axşamı xeyir Süleyman bəy. Gününüz uğur olsun inşallah. İzləyicilərə də salamlayıram. Hamımızın axşamı xeyir olsun. Allah hamımızı qorusun inşallah. Amin. Amin. Allah Azərbaycanımızı qorusun. Allah qeyrətli Azərbaycan vətəndaşlarını qorusun. Amin. Dəyərli vətənlər, dəyərli Azərbaycanlılar. Bugün Elnur bəy ilə bəzi mövzuları diskusiya edəcəyik və çalışacağıq ki, daha geniş məlumat verək sizlərə. Əsasən müharibə haqqında danışacağıq. Bu il müharibə planlaşdırılıb. Bu barədə Elnur bəy çox geniş danışacaq. Təbii ki, mənim Elnur bəyə suallarım olacaqdır və bundan əlavə ikinci mövzuya keçəcək. Yeni SBB yarana bilərmi? Siyasi blogerlər təbii ki, artıq hər kəsə şamil olunmur, lakin yeni anons verilə bilərmi? Və yenidən siyasi blogerlər birləşib böyük bir güc ola bilərlərmi? Yoxsa elə hərə öz tərəfindən, öz çıxarlarından, öz sağından, öz solundan çıxışlar mı edəcək? İkinci mövzumuz bu olacaq və mövzunun ortasında Azərbaycanda, Bakıda gündəm olmuş bir avariya var, belə deyək, bir qəza var və hansı ki nələr verdi baş, hamısını ilərləyən dəqiqələrdə görəcəksiniz. Elnur bəy, buyurun. Giriş edin, ümumiyyətcə belə bir sual birinci vermək istəmirəm. Giriş edin ki, ümumiyyətcə Azərbaycan milləti vətəndaşı artıq demək olar ki, 30 ilini tamamlayan bir Əliyev ailəsinin əlində, 5 nəfərin daha doğrusu əlində 10 milyon və daha çox bəlkə də bildiyimiz statistika 10 milyon deyir, mənim fikrimcə 10-12 milyon Azərbaycan xalqı var. Nəyə görə əsir qalmışıq? Bizim qarşımızı millət xalq olaraq alan nədir ki, 10 milyon 5 nəfər içində edə bilmir? Buyurun. Süleyman bəy, belə deyərdim mən, Azərbaycan xalqı nədəsə son vaxtlarda, yəni mən belə görürəm, yəni mənim şəxsi fikrimdir, belə görürəm ki, son vaxtlarda İlham Əliyev Azərbaycan xalqını öz polis rejimi ilə qorxuzmağa çalışır. Yəni, bildiyimiz kimi, bu yaxınlarda Qubad bəyi də həbs etdilər, üstünə şər ataraq, yəni hansısa bir pul mu dövriyyəsi, hansısa bir Türkiyədə hansısa bir, nə bilim, petoçuluq və yaxud da belə bir şeylərlə həbs etdilər. Yəni İlham Əliyevin sadəcə olaraq, Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin bir nömrəli bu insanlara qarşı şər böhtanıdır. Azərbaycan Respublikasında da bu günləri mən canlı efirlərimdə də insanlarla ünsiyyətdə olanda, danışanda bunlar mənə çox vaxtı, bax bunu deyirlər. Biz qorxuruq. Deyirəm, nədən? Biz deyir, haqqı deməkdən çəkinirik. Deyirəm, nədən? Deyir ki, əgər biz bu günləri Azərbaycanda olan haqları, hüquqlarımızı tələb etsək, özümüzün haqlarımızı, hüquqlarımızı tələb etsək, İlham Əliyev bizi hansısa bir iddihamlarla həbs edə bilər. Mən onu dəfələrlə demişəm, yəni öz canlı efirlərimdə də, çıxışlarımda da izləyicilərimə demişəm ki, sadəcə olaraq İlham Əliyevə də nə isə tələb edəndə, nə isə istəyəndə sözsüz təhqirsiz edin.
Yəni mən yəni söyüşsüz təhqirsiz söyüşlə yəni mübarizə olmaz. Söyüşsüz təhqirsiz öz haqqı hüququnu tələb et. Amma belə deyim, insanlarımız bir də bu günləri öz haqqlarını hüquqlarını tələb etməkdə çəkinməkdə bir nömrə səbəbi polislər, Azərbaycanın polisləri. Yəni 95% Azərbaycan, məsələn belə deyək də 10 nəfərdən 9 nəfəri polisin nəm xalqda bilmirəm, bunlar bizi xalqımızı polislərin gözündə necə formalaşdırıblarsa, polislərimiz bizim xalqımızı bir belə deyədim, quruşa gözündə görür. Yəni əzməyə, döyməyə, bu yaxınlarda Gədəbəy hadisələrində şəhid anasının tapdaladığı üzünə qarşı nəlayiq ifadələr işlətdi. Amma nədənsə xalq olaraq birləşib o anamızın haqqını tələb edə bilmədi. Yəni bunun da qarşısını yenə də deyirəm, polis zorakılığı, insanlara qarşı formalaşdırılmış bir mən bunu deyirəm ki, bax Süleyman bəy, bu həqiqətən də İlham Əliyevin bu rejimin insanlara qarşı necə deyim, təlimatlandırılmış polis rejimidir. Yəni bu polis onda belə çıxır ki, üzr istəyirəm sözü kəsirəm. Belə çıxır ki, Azərbaycan bugünkü gün İlham Əliyev polis ölkəsi qurub. Yaxud polis hakimiyyəti, hakimiyyəti əldə saxlamaq üçün polislər millətə, xalqa yox, Əliyevin ailəsinə, hakimiyyətinə, rejiminə itayət edir. Nə bilim, az qalıblar ibadət etsinlər, az qalıblar nə etsinlər. Bu arada bir haşiyə çıxmaq istəyirəm. 20 dəqiqə sonra zəng eləmək istəyənlər var efirə. 20 dəqiqə sonra efirə zəng edə bilərsiniz. İndi ixtisas qəbul etməyəcəm. Mən deyəndə zənglərinizi edə bilərsiniz. Yaxşı, bəs Elnur, belə bir sual vermək istəyirəm. Əgər ki deyirsən ki, bax mən də hər zaman razıyam da. Yəni mən bu son 3 həftədə Cavid Qurbanov və belə deyək də onun jurnalisti Pərviz Həşimliyə görə bir kampaniya Santa Barbara başlamışam və bu mənim öz şəxsi işimdir. Yəni bunu mənim siyasi fəaliyyətimə aidiyyatı yoxdur. Lakin siyasi fəaliyyətdə artıq neçənci canlı yayımdır mən son 4 gündə edirəm. Və mən də hər zaman demişəm, söyüş olmaz, təhqir olmaz. Lakin bir sual yaranır. Bəs istər Gədəbəy hadisələri oldu bu sonuncu, istər ondan qabaq o Yasamalda polis gəldi, Doşansan falan çıxartdı apardı. Ümumiyyətcə tər-tər hadisələri, Nardaran, da hər rayonun kəndin adına bir hadisə var. Hər aya da bir hadisə bölünüb Azərbaycanda. Yaxşı, belə bir sual yaranır. Bəs bunlar millətə, xalqa söyüş deyilmi? Süleyman bəy, bunu daha çox indi bizi izləyənlərdən də biləcəklər ki, mitinglərdə bizim polislər miting iştirakçılarını, öz haqlarının hüquqlarını tələb edən miting iştirakçılarını polis bölməsinə aparanda beləcəyinə mən bunu şahid olmuşam. Zəng həmən etməyin, 10 dəqiqə, 15 dəqiqə sonra üzr istəyirəm. 15 dəqiqə sonra, 16 dəqiqə sonra zəhləri qoşacam. İndi yığmayın, xahiş edirəm. Həmən polislər, həmən miting iştirakçılarını həqiqətən də nəlayiq ifadələr işlədir. Tamam. Yəni, müxtəlif növdə söyüşlər sürür. Və bu söyüşü mən deyirəm, blogerlərində söyüş, bax bu Azərbaycanın söyüşü gətirən Əliyevlər hakimiyyətidir. Əliyevlər hakimiyyətidir. Mən dəfələrlə burada canlı efirimdə Əli Nağıyevə və yaxud da Vilayət Eyvazova səslənmişəm. Dəfələrlə olub. Yəni YouTube kanallarında da var. Demişəm ki, Əli Nağıyev, Vilayət Eyvazov. Baxın, birinci növbədə həmişə mən xahiş eləmişəm Süleyman bəy. Qoşulurlar canlı efirlərə və efirlərdə canlı efirə qoşulanda da qoyurlar İlham Əliyevin şəkli, Mehribanın və yaxud da ki Mehribanın uşaqlarının şəkillərini qoyurlar. Leylan Arzunu və yaxud da kollektiv şəkil qoyurlar və gəlirlər qoşulurlar canlı efirlərə, başlar pişik kimi miyə olmağa, it kimi hürməyə və mənə də çox maraqlı ki Süleyman bəy, həqiqətən də mənə sual olaraq, doğrudan da maraqlı olaraq qalır. Bəlkə bu sualın cavabını siz mənə verəsiniz. Niyə həmən insanları dövlət qurumu cəzalandırmır, həbs eləmir? Bəli. Niyə həbs etmir ki? Yəni məqsəd nədir? Məqsəd. Yəni burada mən bir məqsəd görürəm də, sadəcə olaraq məqsəd nə ola bilər? Yəni doğrudur əslində. Və çox qəşəng mövzuya toxunursan. Əgər bu gün bloqerlər hakimiyyətə böyük bir təhlükə yaradırsa və müəyyən adamlar bloqerlərin söyüş söydüyünü deyirsə və onlara qarşı
dəfələrcə haqsız yerə cinayət işləri açılırsa, bəs yaxşı, onda doğru sualdır. Azərbaycanda milləti xalqı incidən, o demək deyil ki, elə tutsun polis onun üstünə. 55 bin cür söyüş təhqir hərəkət edən polislər var. Onlara niyə qarşı hansısa bir cinayət işləri və yaxud tədbirlər görülmür? Qəşək sualdır. Deməli, belə çox uzatmıram, direkt keçirəm müharibə mövzusuna. Elnur bəy, mən belə bir məlumat əldə eləmişəm ki, son vaxtlar, bir dəqiqə bunun səsini alım, dedim ki, biraz sonra zəng edərsiniz, elə dayanmırıq. Deməli, mən bir məlumat almışam ki, daha doğrusu mənə bir neçə nəfər dostlardan deyiblər ki, bəs Elnur canlı yayımlarının bir neçəsində müəyyən müharibələr, daha doğrusu atışmalar olacaq, döyüş bölgəsi falan və bunlar gəlib, axırında özün danışacaqsan bu barədə, hansını öncədən dedin, hansılar oldu və nəhayət müharibə haqqında istəyirəm danışasan, bir qısa anons verəsən, niyə görə məhz bu il olacaq, hansı ayda olacaq və niyə görə, nədir səbəb? Buyurun, öncə şeydən başlayın ki, hansı müharibə döyüşlər? Buyurun. Uzun danışın yoxsa qısa danışın? Çalış uzun danış, sıkıntı yok, zamanımız var. Süleyman Bey, bakın ben hemen Zaps'ta, YouTube kanalımda da kalıp, yani silmirəm. Ben hiçbir Zaps'ı silmirəm. Bilirsiniz ki, ben TikTok'ta canlı yayım açsam da, YouTube'da da canlı yayım açsam, hemen ne demişimse her bir şeyde YouTube'da da kalıp, girip bakabilirler YouTube kanalında da. Bak, böyle bir şey diyeyim ben size. Ben 5 gün bundan önce dedim ki, mövqeylərimizə tərəfə, düşmən tərəfdən mövqeylərimiz Azərbaycan tərəfə Hindistandan və İrandan alınmış raketlər quraşdırılıb. Buna mənə inanmadılar. Tamam. Və üstündən 2 gün sonra keçdi, həmən görüntüləri sosial şəbəkələrdə Müdafiə Naziri özü təsdiqlədi. Təsdiqlədi və bütün ictimailəşdirdi. Və sonra 4 gün bundan qabaq mən qayıtdım, dedim ki, səhv eləmirəmsə Laçın istiqamətinə bu gecə atışma olacaq. Yenə də məni önəmsəmədilər. Yəni, ciddiyə almadılar. Bəli, bəli, şey olur da danışıb təsdiqini tapdı. Və Laçına atışma, Laçına atışma oldu. Laçında atışma, atışma oldu. Bəli, atışma oldu. Bəli, atışma oldu. Dünən yox, sıra gün dedim ki, dünən üçün ayın 13-dən 14-dünə keçən gecə avqust ayının 22:45-dən 07:05-ə dək Basarkeçər rayonunun, Ermənistanın Basarkeçər rayonundan Kəlbəcər rayonu və Naxçıvanın Sədərək rayonuna atışma olacaq. Bunu mənə şey eləmədilər. Dedilər ki, Elnur da danışır. Və bu da təsdiqini tapdı. Sentyabrda 3 cümundan qabaq İlham Əliyevin Ermənistanla telefon danışıq olub. Və İlham Əliyev bu danışıqda razılıq verməyib. Sentyabr ayında olan müharibəni mən bir ay bundan öncə TikTok kanalımda da, YouTube kanalımda da çəkib qoymuşam. Və Azərbaycan xalqına səslənmişəm. Ey mənim gözəl xalqım, çalışaq öz balalarımızı, öz qardaşlarımızı İlham Əliyevin siyasətini qurbanı etməyək. Çıxın, İlham Əliyevdən azadlıq istəyir. Çünki bu azadlıq istəmək bizim borcumuzdur. Bizim borcumuzdur. Bilirsiniz niyə? Biz biz zəfər bayramı qeyd elədik. Əgər bu müharibələr, gündəli itkilər, gündəli yaralılar olacaqsa, bu zəfər bayramı nəyə lazım idi ki? Yəni məntiqlə də zəfər bayramı odur ki, hansısa bir torpaqların alınmasında və Azərbaycan Respublikasının rahat nəfəs almasında, onda zəfər bayramı qeyd olunur da. Yəni zəfərimiz çalındı, torpaqlarımız alındı. Amma nədənsə 44 günün müharibədən bu yüzə hər gündə biz şəhid veririk, Süleyman Bey. Amma bunu xalqımız heç biri çıxıb sosial şəbəkədə İlham Əliyevə bunu sual vermir ki, ay mənim Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, sən zəfər bayramını niyə qeyd eləmişdir ki, hər gündə müharibədir? Baxın, sentyabrda müharibə gözlənir. Müharibə 5 gün, 6 gün çəkəcək. Uzaqbaşı bir həftə çəkəcək. Müharibə Laçın istiqaməti ərazisində olacaq. Aha. Laçın istiqaməti ərazisində olacaq. Müharibə, yəni 100-100 dəqiq məlumatdır. 100-100 dəqiq məlumatdır. Bir həftədən sonra İlham Əliyevin yenə də Paşinyanla telefon danışığı olacaq. Mən %95% deyilənə görə yenə də razılıq olmayacaq. Razılıq olarsa sentyabrda müharibə olmayacaq. Razılıq olsa
müharibə olmayacaq, razılıq olmasa müharibə 5 gün, 6 gün seçilir. Uzabaşı 1 həftə. Yəni elə də böyük bir şey olmayacaq, amma itkilərimiz çox olacaq. Amma düşmən tərəfin Bakıya qurulmuş raketləri öz mövqeyində durur. Yəni dəyişilməyib. Bu günləri də TikTok kanalımda da paylaşdım. Onu mənə çəkdilər, atdılar videonu. Bu günlər Azərbaycan ordusu, burada bilməyənlərə deyim, Azərbaycan ordusu Kəlbəcər istiqamətində Bakı ərazilərindən kolonla gediblər. Yəni bütün əskərlər pullu bayaq. Belə ki, sentyabr hada, sentyabrə nə qaldı ki, daha dinən gələn ay müharibə olacaq ki? Bəli, gediblər. Kəlbəcər istiqamətində gediblər və bu günlərdə Kəlbəcər istiqamətindən təzədən bir dənə video da atdılar mənə. Orada da düşmən tərəfin səngərləri möhkəmləşdirmə prosesləri gedir hal-hazırda. Yəni yenə də burdan fürsətdən istifadə edib deyirəm ki, mənim gözəl xalqım, gəlin öz balalarımızı İlham Əliyevin siyasətini qurbanı etməyək. Əgər mənim bu dediklərim heç biri öz yerini tapmasaydı, valla bunlar elə indi bu günləri paylaşıblar müharibədən, atışmalardan zadan. Mən bunu 4 gün, 5 gündür mən bar-bar bağırıram ki, müharibə olacaq, filan-filan istiqamətlərə müharibə olacaq, filan-filan Kəlbəcərə, Laçına, Sədərəyə, Naxçıvana, Sədərəyə. Mən deyirəm, buradan heç kim də inanmırdı. Amma ki, mənim gözəl xalqım, heç bir məlumat çıxıb yanlışlıqla verilə bilməz. Çünki sizin orada balalarımız var. Yəni, çalışan öz balalarımızı İlham Əliyevin siyasətini qurbanı etməyək və öz balalarımızı qoruyaq. Amma mən sizə demiş bir yaxlarda 2 saatlik canlı efirimdə dedim ki, bir müddətdən sonra, yəni bir müddət deyəndə ki, 20 günü, 25 gündən sonra hansısa bir balavız, sizin balavız mənim qardaşımdır. Yəni mən Azərbaycanlıyam, Azərbaycanlı olduğum üstündə fəxr edirəm. Bəli. Əgər o qardaşlarımızdan hansısa biri tabutda gələrsə, valideynləri də günahkar. Mən bunu valideynlərində günahkar görəcəm, Süleyman bəy. Çünki mən bunu bir aydır, hər gün canlı efirində də mən bunu bir aydır deyirəm. Hər gün canlı efirində də mən bunu bir aydır çıxışlarımda edirəm ki, mənim dəyəri xalqım, mənim gözəl xalqım, mənim mərd xalqım. Biraz tərpənim də. Qardaş, yaxdım var fil qulağımda. Siz fikir verirsiniz, misafir şimdi TikTok kanalında deyirsiniz. Mən TikTokda canlı yayım açıram. Süleyman bəy, valla çıxıb müsafirlikdə danışmağı da millətimiz çəkilir polis rejimindən. Deyir ki, polis Elnur, mən deyir danışa bilmirəm, deyir. Mən deyir, polis mənə deyir, tutub aparacaq. Bir dənə sual verir, mövzudan bir balaca yayınlayaq. Burada bir sual yaranır avtomatik olaraq ki, deyirsən ki, ölkə rəhbəri İlham Əliyev razılığa gəlsə müharibə olmayacaq. Bəli. Razılığa gəlməsə müharibə olacaq. Nəyi razılığa gəlsə, yəni burada nəyi bölüşəcəklər? Bizim bir torpağımız onlara verilməlidir. Bir rayonu yoxsa necə? Rayon, bir rayon onlara verilməlidir. Ha, bir rayon qalmalıdır. Qarabağın bir belə deyək, şəhərimi, rayonumu belə deyək də, Kəlbəcərimi, Laçınımı, Osumu biri qalmalıdır ermənilərdə, qalan o 11-i biz onu, yəni bizə verməlidirlər. Yox, verilməyəcək. Yox, verilməyəcək. Bir rayon uğrunda bu bir belə deyək də, Ermənistan deməyim, Putinin bir oyunudur sadəcə olaraq. Əlbəttə ki, Putinin oyunudur. Ermənistanda o güc yoxdur ki, bizlə durub döyüş edək, müharibə edək. Yəni biz əlimizdə sapyor lapatkasından vurub keçərik o tərəfə. Yəni bu öz yerindədir. Sadəcə Putinin bir oyunudur. Burada İranda silah sursat verib, ağır silah sursatlar verib. Çünki orada mənə dedilər Hindistandan silahlar gəlib, Hindistandan raketlər gəlib. Çox güclü raketlərdir. Bir də dronlar gəlib. Əks tərəf, qarşıya gəlib. Bəli, qarşıda damısı. Bizim mövqeyimiz tərəfə düzülüb həmən raketlər. Üzü Bakıya, bayaq deyidim. Bakıya. Onlar təzə tikməyə burada evlər zadlar. İlham da ki, buradan təzəlikcə 3-4 gündür qaçqınları məcbur şəkildə evlərindən çıxardaraq göndərir Kəlbəcərə. Nə bilim, başqa-başqa yerlərdə də, Ağdamda, bir dənə 100 nəfəri evlər tikib orada Süleyman bəy. Həm ki, göndərir ora, doldurur ora cəmatı, əlində fürsət olsun ki, bura mənim torpağımdır, mən bu torpaqdan önce insanları məskunlaşdırmışam, səhət üçün bir itki olan kimi, yəni öncə qarşı tərəf, düşmən tərəfə mənfi rəy bildirsinlər də, bildiniz nədədir?
Amma mən elə düşünürəm ki, düşmən tərəfi də mənfi bildirdi, müsbət bildirdi. Onlar üçün heç bir şey fərqi yoxdur. Çünki 44 günlük müharibədə mən Azərbaycandaydım. Vallahi atdılar Gəncəni partlatdılar. Onlar heç bir kəlmə gözüm üstə qaşınmalar deyən də olmadı. Xırdalana atmışlar. 2 dənə göydə bomba atdılar Xırdalana. Bizimkilər partlatdı. Heç gözüm üstə qaşın olsa deyən də olmadı. Yəni Gəncəni vuranda mənim yadıma gəlir. Gecə saatları idi. Mən Manaf Cəlilzadə, Orxan Ağayev həmən bir canlaşdıq, sonra Qabil də qoşuldu. Belə deyim də, biz efir aparırıq, canlı aparırıq, bizdən 1 saat 45 dəqiqə sonra Real TV-si və digər TV-lər artıq başladılar ki, bay, qoymuyun, sən demə, Gəncəni vurublar, nə qarib, nə eləyiblər. Mən belə bir sual vermək istəyirəm. Bir rayon deyirsən ki, qalsın onlarda. İndi bunu hələ bilmirik də, hansı rayonun söhbəti gedir. Yaxşı, müharibənin bunlar ən əsas hardan başlamağı planlaşdırıblar? Yəni ki, birinci harda çıxma ola bilər? Kəlbəcər zonasında mı? Dağlıq haradan ola bilər? Yəni? Belə deyim mən sizə. Sədrək tərəfində, Naxçıvan Sədrək tərəfində atışma olmamışdan qabaq. Mən bir gün qabaq dedim ki, Naxçıvan Sədrəkdə atışma olacaq bugün. Sabahları, axşam. Və həqiqətən də öz təsdiqini tapdı da, yəni hamısı da öz təsdiqini tapdı, mənim izləyicilərim biləcək də o mən nə demək istədiyimi. Öz təsdiqini, hamısı öz təsdiqini tapdı. Baxın, bunlar sadəcə olaraq Laçın istiqamətində qurublar postlarını, daha güclü raketləri Laçın istiqamətində qurublar. Prosta mənə bir şey qaranlıq gəldi ki, orada öz formalarından başqa formalar var idi orada, giyinilmiş formalar var idi orada. O bilmirəm nə məsələ idi? Hansı ölkənin? Biz tərəfdəmi, yoxsa qarşı tərəf? Süleyman bəy, mən öz tərəfimizdə danışmıram bəy. Mən düşmən tərəfdə olan postlardan danışıram. Düşmən tərəfdən bizə qurulan silah-sursatdan danışıram ki, yəni raketlər, silah-sursatlar, orada olunan əskər formaları başqa-başqa idi. Yəni, biz tərəfə qurulan o şey nə ola bilərdi ki? Mənə çox maraqlıdır. Yəni, həmin şeyləri bu dəqiqəsində də TikTok-da da paylaşılır. Yəni, mən belə düşünürəm ki, başqa ölkələrdən ora dəstək var. Mən belə düşünürəm, dəstək var. Çox güman edirəm də, yəni mən indi orada deyirəm. Deməli, belə dəyərlən vətənlər, dəyərli izləyicilər, Elnur bəy son dəqiqə məlumatını verdi ki, gələn ay sentyabrda müharibə gözlənilir və deyir, ayının oyunu bir armudun üzərindədir. Mövzu armud nədir? Burada Qarabağın bir hissəsi, bir rayonu, bir şəhəri qalmalıdır. Əks tərəfə və yerdə qalan hamısı da elə qalacaq axır əvvəl onlara. Demək olar ki, bizə qalmayacaqdır. Deməli belə, müharibə mövzusunda zəng etmək istəyənlər varsa, zəhmət olmasa zəng eləsin. WhatsApp nömrəmizi görürsünüz. Müharibə mövzusunda kimsə zəng etib fikrini bildirmək istəyirsə, bayaqdan bir neçə zənglər gəldi. Görüntüsüz formada zəng etməyinizi xahiş edirəm. Görüntüsüz zəng etməyinizi xahiş edirəm. Yəni, görüntülü zəng etsəz, onda görüntünü efirəm mi verim, yoxsa necəsin, burada görürsünüz da. Ona görə, deməli belə, zəng gəlsə müharibə mövzusunda qəbul edəcəm və danışacağıq. Bildiyiniz kimi, sentyabrda şiddətli atışmalar gözlənilir, müharibə gözlənilir və Elnur bəy, mən bir məlumat almışam. Sentyabr-oktyabr aylarında referendum elan ediləcəkdir və Azərbaycanda aldığım məlumata görə baş nazir sisteminə təkrar geri dönüləcək və icra hakimliyi başçıları yığışdırılacaq. Hər kəs parlament daxil hamısı icra başçısına tabi olacaq və çox güman ki, icra başçısı da Mehriban xanım Əliyeva olacaqdır. İcra başçısı deyirəm, baş nazir. Mehriban xanım Əliyeva olacaqdır və nəticə etibarilə ola bilsin ki, ölkədə 30 ildən sonra bir dəfə Əliyev olub, 10 il, 20 ildir yenə Əliyevdir və 30 ildən sonra ola bilsin ki, Əliyeva familiyası təkrar olsun. Amma dediyim kimi, ola bilsin. Yəni, bu dəqiq məlumat deyil, hər şey ola bilər, hər şey gözlənilə bilər. Bir dəqiq özür istəyirəm. Müharibə ilə əlaqədar Alo, bəli bəy, buyurun. Salam Bəydəs, Süleyman qardaşım, sən də efirin həqiqi dəyərli iştirakçılarını, trollların mamasını salamlayıram. Qaldı ki, qardaşım,
Vallahi bu halka neyinəmək lazım ki bu halka alsın ya da? Bu mən başa düşə bilmirəm. Allah'a and olsun. Bu halkın aparıl götürürlər. Deyirlər ki söhüşlə olmaz. Nətər bunlar bizi 30 il söylürlər de. Bunlar neler deyə hərəkət söhüş dövrəzi qardaş. Bəlkə mən yanlış danışıram bilmirəm. Hər cüz Allah'a şükür. Süleyman sən o zaman sən de Elnur qardaşımızda. Mən adi bir mühacirəm. Yani açıklama da verebilirim. Elvin Şüpheliyev, Sabrabatlı balası. Yani tanıyan tanısın, tanımayan özünü tanımasın. Burada yani valla benim başım sıkılır. Halka doğrudan neyleme lazım Süleyman. Siz benimle de yakışı yani üstün... Biz bayağı bir geçe yani, yakışı, yakışı Elvin Bey. Biz bayağı bir mevzuya toxunduq demeli. Əsasən də gördünüz də Elnur bəy toxundu ki, necə olur ki, bloqerlər Avropadan fərq eləməz də hardan. Təhqir eləyəndə, söyüş söyəndə bizlərə qarşı siyasi bloqerlərdən söhbət gedir. Bizlərə qarşı 55 min cür ittihamlar, saxta ittihamlar, nə bilim cinayət işləri, yalanlar, falanlar, montajlar, şantajlar. Amma Azərbaycanın içində, Azərbaycanın polisi, onun hakimiyyəti, hakimiyyətə, rejimə xidmət edən onun polisi, tər-tər hadisələr olsun, fərq eləməz, Yasamal, nə bilim, Gədəbəy, Nardaran və digər hadisələrdə bu qədər, belə deyək də, vicdansızlıqlar etdilər. Bəs bunlara qarşı niyə bir tədbir görülmür? Buna fikir bildirə bilərsinizmi? Yəni, bir sual vermək istəyirəm. Bunları, qardaş, belə deyək, bu işləri quran bəylər Əyivovdur. Bu senarini quran. Bəylər Əyivov qurur, qardaşım. Bir dənə deyək ki, Küçük Zakir. Buna yanı İsrailə yerini yerir. Qardaş, Zakir də tərtər İskəndərişin qəşək başladır, qəşək də sona çatdırır. Bunu mən yandığımdan qəşək deyirəm. Bəzi zırıqlar mən sözümdən səhv tutmasın. Söz Davam edin, zəng gəldi. Davam edin, mən buna buyurum. Yəni, Süleyman Bey, üzr istəyirəm. Yəni, valla, deyəndə ki, söz istəyəndə, bunlar bəs bizi söylürlər axı, 30 il söylürlər axı. Bəs necə cavabsızdır axı bunlara, başladın sən. Mən sonra vaxt eləyərəm, canlı yayım açarım söhüşdü. Canlı yayım orada ürəyinizi boşaldır. Ürəyinizi boşaldır. Amma Süleyman, qadın oğlum sən. Buyur. Amma qaldı ki, bu şeylər valla hamısı, yəni belə deyək, qurulur. Məhsir də belədir. İşlənir, hamısı tapşırılır. Bildim, senari üzrə, senari, bəli, senari üzrə deyirsiniz ki, hamısı... Bəli, akon rəhmət. Senari elədin, icra elədin, akonsovka məlumat verir, necə oldu, nətər oldu. Yaxşı. Konkret məlumat alır, konkret məlumat alır, deyir, zor, əla. Bir dənə maladis sabak deyir, getdir əli. Aydındır, son bir sual vermək istəyirəm. Deməli, Elnur bəy səsləndirdi ki, sentyabr ayında müharibə gözlənilir. Müharibə ilə əlaqədar Azərbaycan-Ermənistan tərəfində təbii ki, İlham Əliyevin, daha doğrusu Azərbaycan-Rusiya, Putin, İlham Əliyevin kreslosu uğrunda neçə min bəlkə də Allah bilir, yenə şəhid falan, qazi falan filan gözlənilir. Məhz gələn ay, çox da uzaqda deyil. Və referendum olacaq, qəsdən o referendumu, belə deyim də, özləri aralarında həll eləmək üçün millətin fikrini, dünya mediasını yönəldəcəklər Qarabağ oyununa. Həmişəki kimi futbol yox ha, bu dəfə müharibə oyunu olacaqdı Qarabağın və bu tərəfdən də özləri öz işlərini görəcəklər. Millətə, xalqa, Azərbaycan analarına, onların övladlarına müharibə ilə əlaqədar nə demək istəyirsən? Bunlar getsinlər mi? Şəhid olsunlar qardaşım, İlham Əliyevin kreslosu uğrunda yoxsa yox? Kimlərin ki, belə deyək, imkanı yoxdur, balaları çağırlar müharibəyə və yaxud müharibədədir. Yəni, başqa bir sunması, özə Teymur Məmmədov kimi şərəfsizin əlinin altındadır. Teymur Məmmədov da tərtər hadisələrini hamı tanıyır da. Yəni, belə bir şey deyim. Mən şəxsən buradan səslənirəm, yalvarıram ki, ballarda yazılır yəni. Allaha and olsun. İlham Əliyev, bu şərəfsizlə müharibəyə getmək olar Süleyman. Bu şərəfsizlə başqa bir sunması. Bax, tək bir dənə oğlumun canaqdır, bir dənə söz dedim. Amuz Məhəni üstünə. And olsun Allaha, and olsun bugünkü məhərrəmlik gününə. Mən şəxsən normal hakimiyyət olsa, demokratik hakimiyyət olsa, müharibədə qardaş, mən belə gözüm görmür, gözüm çatmır silah atmağa. Mən gedirəm çörək doğrayaram saldata. Nə olacaq ki, başqa ölçməsin, başqa mənə verməsin. Mənəsin Allah fərqi yox. Amma demokratik hakimiyyətlə nə desin olar? Qaldı ki, müharibənin Elnur qardaşımla onun fikirlərin
mülahizə eləmədən ona razıyam. Çünki hərbçidir o. Yəni mən ondan çox məlumat bilə bilmərəm. Eşk olsun, təşəkkür edirəm Elvin bəy zənginiz üçün, minnətdaram, gecəniz xeyir. Sağ olun, minnətdaram. Sağ olun, çox sağ olun, sağ olun. Elvin bəy, eşitdiniz zəngi... Var olsun, Allah razı olsun. Yenə zəng gəlirdi, mən adbo elədim, bir dəqiq üzr istəyirəm, qoşmaq istəyirəm, görüm Efrem zəngidir. Ahəyindən adam var burada, hərbçidir, bir bizlə yığıb aparırlar. Aha. Artıq demək olar ki, şey başladı. Ahim bilirsiniz də. Nəysə, zəng eləmək istəyən olsa, özü təkrar zəng edər. Biz durub, bir-bir kiməsə təkrar zəng edib. Axşamı səhər YouTube-da gördüm, nömrəzi xərç edin. Üç uşağım var, balacada, yoldaşım da xəstədir. Xeyr xalq qardaşlardan mənə kömək istəyirəm. Allah xətrinə kömək edin. Biz də Rusiyada kirədə qalırıq. Xanım, yəni elə bir ki, belə pis çıxmasın, səhv efirə zəng eləmişsiniz də. Yəni mən düz başa düşün. Yəni burada biz necə kömək edəcəyik ki? Biz İlham Əliyev döylük, biz Maliyyə Naziri döylük, biz yəni döylük ki, döylük də. Yəni biz sizə maddi necə kömək edə bilərik? Deməli belə. Elnur bəy, müharibət mövzusunu bağlayırıq, keçirik ikinci mövzumuza. Gəl ikinci mövzumuza keçmədən öncə dünən gecə Bakıda var oldu. Bir TikToker içkili vəziyyətdə, yüksək sürətlə gəldi, Porsche-si idi mən bilən, videosu da var, mən də paylaşmışam, sizdə dəfələrcə hər kəs, bütün media, vay, haray, qoyma, sən demə, İctimai TV, mən də paylaşmam, deyim, mən TikTok-da paylaşmam, elə şeyləri ciddi almıram. Sən demə İctimai TV, Baku TV, Xəzər TV durub gedib xəstəxanaya. Bəs qoyma haray, TikTokerin qolu qopub, dostu maşında ölüb, bəs nə olacaq? Hələ bir dənə də polis vurublar orada. Yolda bir dənə də aldığım məlumat belədir, dəqiq bilmirəm. Yolda bir dənə də polis vurublar. Bir dənə də polis xəsarət alıb, vəziyyəti ağırdı, Semaşqada, qırığın, gecə səhərə qədər. Bugün məlumatın oldu da, TikTokerlər, o Nikoydu, Nikolaydı, nədir? Oradaydı. Hə, oradaydı və TikTokda matəm elan elədilər və canlıya çıxmadılar ki, bəs doğrudan da Babək Köroğlu, cənab İlham Əliyev, nə bilim, xanım Mehriban Əliyevanın oğlu Heydər Əliyev, rəhmətə getmiş Ulu Döndər, Heydər Əliyev olsun, bəs sən demə bundan da hörmətli bir insan yatır hal-hazırda Semaşqada, bəs qoyma görək nə olacaq, nətər olacaq. Elnur, mən sual verirəm sənə, sonra öz fikrimi bildirəcəm. Bu millətə nəyi dizdirdilər bu 30 il içində? Bu nətər olur belə şey, sonra mən qəşək başlayacağım da bilirsən. Buyur. Bak, Süleyman bəy. belə deyim mən sizə, bizim millətə şov lazımdır. Şov. Bu neydi adı? Nikolay, Niko. Niko da şovmen. Belə deyim, çıxır, heçsinə bambılı-bambılı hərəkətlər görürlər, bir dənə bambılı-bambılı gülür, şir atırlar, nə bilim, TikTok universal atırlar, 600 dollara, 500 dollara. Bu da həmin pulları götürür, gedir barda, diskotekdə qızlarla yiyir, içir, kef edir, içkili vəziyyətdə gəlir bir dənə manevr edir, bir dənə belə, bir dənə belə, deyir, eləyə bilərsən belə, gedir-gedir tırın altına, hə, gedir-gedir tırın altına. Süleyman bəy, valla mən bir insan olaraq pis oldum, tam səmimi dedim, insan canıdır. Yəni Allah özü kömək olsun, bu öz yerində. Onun özünə Allah şəfa versin. İnsan da Azərbaycan oğludur, nədir TikTokerdir, nədir öz yerindədir. Amma ki, insanlar olaraq çox belə geri zəkalı, nə bilim, bu günü gündən dava gedirlər, bunlar. Bilirsin niyə, mənə çox qəribə gəlir. Bu qədər şəhidlərimiz, bu qədər qazilərimiz, tüm günü ayağı kəsik formada gedib babayanın ofisinin qabağında, prezident aparatı ofisinin qabağında diyanlar, bu qədər gündəmə gətirən yoxdur, deyə qardaş. Bu qədər gündəmə gətirən yoxdur, yolları qardaşım. Bilmirəm ki, bax, bu bir dənə bütün millət yığılmam sonra. Gecə saat 3-dən hamısı deyəlim, Semaşqanında, xəstəxan, Semaşqanında, dardadır, xəstəxananın qabağında. Nə olur? Ata da elə danışır ki,
Atan heç dünyanın bir heçinə deyil. Oğlu heç nə gəldi belə, getdi girdi belə. Heç nə, yəni belə bir şey olub da, yəni. Oğlun familiyası başqa, atanın familiyası başqa, qubusu oğlun familiyası başqa. Özümürüm, hərəsinin familiyaları ayrı-ayrı familiyaları daşıyırlar. Sadəcə onlara bu insanlar, bax, mən görürəm də, yəni gündəlik istifadə edirəm də internetdən, bu platformalardan. Dünənləri konkret olaraq matəm idi. Hamı, Niko sən yaxşı oğlansan, Niko Allah sənə şahat, bu qədər qazilərimiz, bu qədər şəhidlərimiz olur. İtkilərimiz olur. Bir dənə itkilərimiz, bir dənə itkimi itki verirlər. Vallah deyirəm, bu qədər sizi reklam eləmirlər o yetimi. Elə şəhidlərimiz, elə qazilərimiz var ki, əlini, qolunu, ayaqlarını itirən, nə bilməyib, birinin qulağı yoxdur, birinin qarnını binam yoxdur. Vallah heç onları çıxıb heç kim də tanımır. Heç onları gündəmə gətirən yoxdur ki, bax bu insan sizlərdən ötəri, vətənin uğrundan ötəri, Azərbaycanın nə bilməyib, torpaqlarından ötəri, sizin yaxşı yaşamınızdan ötəri, getdi bu özünü bədbəxt elədi. Amma heç onu saymırlar. Ay Süleyman bəy, valla dəyməz. Bu Azərbaycan üçün müharibədə iştirak eləməyi dəyməz. Mən ona görə dəfələ də çağırış edirəm. Deyirəm, ay kişi, gedib İlham Əliyevin siyasəti qurbanı olmayın. Çünki bunlara bilirsiniz kim lazım? Bunlara lazım Babor, bunlara lazımdır Bayram Nurlu. Buralar nə bilir, Ləman 41-41 lazımdır. Nə bu buna şey eləsin, boşanma. Bunlara ancaq budur. Baxırsan ki, Baboş kimlərin canlısında 19 min, 20 min adam olur. Ki, Baboş neyini kartoşka doğuruyor. Qazinin canlısında 4 nəfər adam olur. Yəni bizim millət valla belə insanlara çox qiymət verirlər. Orama aç, buramı aç, sənə keçin qiymət versinlər, keçin də şir alsınlar. Həmən Porsche-nin nəyinlə alın? Həmən şirlərlə, həmən ki, universal TikToklarla, hədiyələrlə. Hadi, bəs bu da qudurğanlıq da Süleyman bəy. Gündə 2 saat açılır qardaş. Bəli. Bir dənə canlı yayım açmaq da heç nə 4000 5000 manat pul götürür. Gedir o tərəfə xərcləyir, bu tərəfə xərcləyir. Yer içir özü keyf eləyir. Nəyə lazımdır? İşləmir, əziyyət çəkmir. Amma gəlib hansısa bir şəhid ailəsi gəlib şey eləsə canım sənədsin. Şəhid ailəsi gəlib hədiyyə istəsə valla hemen hiç ihtiyacı olana hepsi de vermeyecekler. Diyecekler valla yokumdur. Burası senin için nedir? Git devletten iste. Leman 41-41 çıktı. Azerbaycan Respublikası bayrağını təhkir elədi. Himni təhkir elədi. Himni nelaq ifadeler əlavə elədi. Sözlere çıxardı. Nelaq ifadeler əlavə elədi. Ne ona toxundular, ne de bir şey elədiler. Çünkü ben deyirəm İlham Əliyev, Mehriban Əliyeva Azerbaycanda İlham Əliyev Azərbaycanda petqulluğu təmsil edir, İlham Mehriban Əliyeva da fahişəliyi təmsil edir. Bu fakt reallıqdır. Kim nə deyir desin, bu mənim şəxsi fikrimdir. Valla dəyməz. Mən söz almaq istəyirəm, mən o barədə danışmaq istəyirəm. Bu Nikos ayağıdır, Nikolaydır, Mikaildir, nədir tanımıram mən onu. Ara sıra görmüşdüm bir şeylərdə, bu Instagramda zadda qabağıma çıxmışdı. Yaxşı. Vine çəkirsən, TikTok şir atırlar sənə, nə bilim, pişi atırlar, nağarırlar, neynirlər, özünüz bilərsiniz. Bunları qoyuram bir kənara. Daxili İşlər Naziri Vilayət Eyvazov. Adam dəfələrcə videolarını yol gedə-gedə çəkib kəmərsiz. Bəli. Biriniz bir dəfə buna reaksiya bildirməmişsiniz. Deməli, bir əlindən ruhu bir əlindən tutur. Bəli. Ruhu bir əlindən tutur. Kəmər belə, elə. Özünüz deməli şərait yaradınız. İkinci Daxili İşlər Naziri Vilayət Eyvazov. Yanında bir oğlan, cavan oğlan həlak oldu. Allah rəhmət eləsin. Tanımıram. Dedilər güya Gəncədə İmperial Şadlıq Sarayının övladı. Milyonçun oğlu. Falandı, milyonçun oğludur. Nə olar ki, olsun da milyonçun oğlu olmur. Hə, olsun. Allah yenə rəhmət eləsin. Ən azından cavandı. Elnur deməli, qardaş deməli. Yaxşı, bəs bunları qoyuram bir kənara. Bu indi gədə. Bu sürdüyü içkili kayfda zır vəziyyətdə olduğu nəmin ağardığı şeyə görə yanındakı bir can öldü, getdi. Nə tədbir görəcəkdiniz? Bax, sürətə aşır, içkilidir. 100% kəməri yox, nə bilim, osu yox, busu yox. Hə? Hardan gəlir göndərdiyiniz hədiyələrlə, hardan gəlir, hansı hardan gəlir, yaxud da harasa tələsir, qaçır, gedir. Videoya baxdın da, gəlir sollamaq istəyir bu soldakı maşını. Özünə elə gəlir ki, indi bunda 10GR005 nə bilim elə bilir ki, boşum qaqam uçacaq, bir dənə sağ eləyib sol eləmək istəyəndə uspet eləmir, damp,
arxadan tırı öpür. Biz bunu durub demiriyik, ay belə oldu, helə oldu, o gəldi, bu getdi, yox. Mövzu burada budur ki, Vilayət Eyvazov polisini vurur, bir nəfər ölür. Nədir, nədir, bunun dədəsi milyonerdir, həkimdir, bilmirəm, biznesmendir, bilmirəm, nəçidir, bilmirəm. Hə? Hə, bir deyək ha, bəli, bəli, bəlkə paddoz olub, nə bilim, bu şey, bu narkotikdən istifadə edibdir. Hə? Niyə niyəcək sən indi? Ata çıxır, deyir ki, maşında iki nəfər olubdu, belə kayfla. Elə bir bunun oğlunu qolu kəsib. Bunlar elə gəlir ki, yəni bu belə fikirləşir ki, əş, indi uşaq avar elə deyib, yoxda qolun kəsdilər. Niçova da bu ilə da belin bağladı. Ha, a ki, burada cinayət var, burada bir adam ölüb, onun yanında olan ölübdü, maşında sürən də bu olubdu. Açıqlama verdilər, cinayət işi açıldı. 3 ildən 5 ilə kimi, bəli, 3 ildən 5 ilə kimi içkili olmazsa, spirt çıxmasa qanından 3 ilə 5 ilə kimi, spirt çıxsa 5 ildən 8 ilə kimi. Yaxşı, niyə görə bir adam öləndə 3 ildən 5 ilə kimi verirlər? Bəndə Azərbaycan da indi ora indi. Bax, mənim bildiyim, tanıdığım müəyyən bir adam var idi. Şəfa stadionunun yanında, bu Monti şey tərəfdə də. Şəfa stadionunun yanında yol keçmək şeyi yoxdu da, nə deyirlər ona? Xətt zolaq yoxdu da. Orada şeyin üstündən hoppanıb belə keçəndə maşınla bir qaqaş gələr, bu qadını vurar. Bu qadını vurar, qadın həlak olar. Bir, qardaşın günahı yoxdu. 60-lıq 80-lik yoluydu. Həmin sürətlə də gəlir, ekspert gəlir ki, düzdür. Qardaş içkili olmayıbdı, normal bir insan, kameralarda da var, görsəndir, nə xətt ayaqlayıb, nə abuqon eləyib, düz yolunu getdiyi yerdə insan oradan keçir. 3. Qadın yolu pozubdu, orada yəni peşəxot zebra yoxdu, ayınqanq yoxdu keçid. Bu adam gəlibdi düz oradan, qadın oradan keçmək istəyəndə düz trasa çıxıb da belə deyək. Bu da gəlib vurubdu. Yəni bu qardaşın heç bir günahı olmaya insan öldü deyə buna 15 il verdilər, 110 min manat ödədi atası, yendirdi 11 ilə. Yəni necə olur 110 min verənə 11 il iş verir heç bir günahı olmayan, hə? Amma indi bu gədəçə gedibdi, kayfdan mı gəlir, kayfa mı getmək istəyirdi, yanda da milyoneri 30 durubdu, ona Allah rəhmət eləsin, bizim onunla şeyimiz yoxdur, o haq dünyasındadır, biz naxaq, nəysə bura qarışmır. Lakin bu gədəçənin zibilinə görə yanında ölübdü, bir polis vurulubdu, içkili kayfda falan filan tırat dəyən ziyan olsun, busu. Hə, 3 nəfər olublar, hələ birini də yolda vurublar, onlar. Onlar polis əməkdaşını yolda vurublar. O arada orada tırları sola çəkən bir polis serjantı olub. Lan bilirsiniz kim olacaq? Tır şoförü. Polis. Tır şoförü. Hə, polis də tutmayacaqlar. Çox güman tır şoförünü tutacaqlar ki, niyə burada parkovka eləmişdin? Parkovka eləmiyib ki o. Onda niyə yavaş gedirdin? Sən də Porsche kimi getməliydin. Tır şoförünü tutacaqlar, mən bilirəm. 100% yetimi tutacaqlar. Günah səndə. Ay dünya, ay dünya. Deməli belə. Bilirsiniz ortalığa nə çıxardıblar? Süleyman bəy. Hə. Niyə tırın altında o dəmir reşotka olur? O dəmir reşotkanı niyə qoyub? O dəmir reşotka olmasaydı ölüm az olardı. Ölüm olmazdı. İndi onu çıxardıblar ortalığa. O tır şoförünü tutacaqlar. Ya da o dəmiri tutacaqlar. Çox cümacı tır şoförünü tutacaqlar. Allah and olsun, görün nə gülməli bir ölkəyə gəlmişik. Görün bir nə gülməli vətənin vətəndaşıyıq, millətin millətiyik, nə bilim, ölkənin vətəndaşıyıq. Ay qardaş, tıra deyirlər ki, şoförünə deyirlər, altına tırı qoymuşsan, o da gəlib ona görə girib oru. Olmasaydı, bəlkə də bu Niko sayağını nədir, nədir, TikTok. Mövrə yer olur belə raşotka. Bir o raşotka dinləyə qoymuşsan onu. Vay dədəm var. Budur bu Azərbaycan. Deyirəm. Elə ona o aid video zaten çəkiblər. Bəh. O olmasa maşın necə gedib girər? Mən müəyyən dostlarla da əlaqə saxlamaq istəyirəm Elnur. Mən belə bir kampaniyaya başlatmaq istəyirəm ki, bu Nikonu həbs eləsinlər. Nətərdir? Yox, qardaş, bu qanunları məcbur belə eləməliyik də. Biz bu təsir eləməsək, açı, gör atası hansı oyunlardan çıxır ki, bəlkə oğluna cinayət işi versinlər. Bəlkə heç vapşı tutmasınlar. Bütün mediaya nə qədər pul verib töküb ki, davay, gəlin, tökülün, gedin ora. Gəlin, tökülün, gedin ora. Dünən bir dənə status yazdım mən. Bir dənə status. 4 nəfər mənə zəng elədi ki, qardaş, elə şey yazmadı. Başa, gör onu silə bilirsən. Dedim, başınız qaçıb sizin. TikToker idi zəng eləyənlər. Dünyanın işinə baxıya, gör, onda duras ki, bunun üstünə bunlar belə düşüblərsə, mən də buna adilini bir video çəkəcəm. Bütün blogger, siyasi blogerləri dəvət edəcəm ki, qardaş, qanun demirsiniz. Gəlsinlər, qanun qarşısında cavab versinlər. Maddəsindən, statiyasından, busundan.
Təbii ki, orada içkili olmayacaq, 100% çıxardacaqlar içkili da. O adam içkili da ki, sən gecə saat 3-də vəziyyət bomba, yanda dostdurmuşsan milyoneri, gəlib bir dənə saksol fırladıb gedirsən. Özü də özünü qoruyaraq, şoferi sürən adam, sən də maşını sürənsən. Həmişə özünü çəkir də, yəni belə çəkir ki, çıxar, çıxamayır. Sağ əlinlə tutub yəqin rolu belə, nə tərsə tılın-tılın dalı yəqin gəlib, qolunu aparır. Yox, sağ əlinlə tutmayıb o. Bənətər olub görəsən qolunu aparır. Mən də belə ehtimal edirəm ki, o çox vaxtı, o bütün onun videolarını mən görmüşəm də, o sağdan heç vaxt istifadə eləmir. Ancaq sol əlinlə istifadə eləyir. O əlini belə qoyub, belə. Tırın arxasında dəmir, gəlib buradan əlini üzüb kəsib aparır. Əlini sidenikə qoyub deyirsən belə. Bəli, hə, həmişə eləmsinə qoysunuz. Olar. Qırın arxasındakı dəmir gedib girmişdi maşının arxasına. Maşın patpresindən içəri. O kəsib tuğluyub. Çünki onun, yox, onun əlini görmüşsünüz siz açıq vəziyyətini. Yox. Onu mən atarım, məndə vardı onun şey, videosu. Əli əməl başına üzülüb, bir dənə damarın üstündə qalıb beləmsinə. Heç qalmamışdı. Mən görəndə vabşi yox idi. Yox, yox, yox. Yerdə damarın üstündədir. Hə, yox, baxmayayım elə şey. Mən əsəbləri zəif adamım. Hə, eləsində var idi. Məndə var onun videosu. Yəni, qalıb eləsində qalıb. Allah yenə deyirəm, şafa versin, sağalsın, yazın. Versin, versin. Bizim onun şafasından mənim nəyin işimiz yox. Hə, qardaşım, mən nə deyim? Yox, yox, yox. Məcbur cinayət işimiz yox. Mən belə düşünürəm ki, Azərbaycanda diyor, Azərbaycanda pulunu verib qutaracaq. Yəni, mümkün deyil. Yəni deyirsən ki, ver parasın, ver parasın vilayət evi. Bir şeydə dirəşə bilər ki, o Gəncədə kimsədən imperial restoranın yiyəsiz adı. Nəsə onun atası dirəşib. Onu da anası ilə gəlib çıxmayıb. Elə meyit də qalıb ortalıqda, anası ilə gəlib çıxmayıb o yetimi, Ruslandı, nəmlədi. Onun anası ilə anasını gözləyir, anası haradadır, bilinmir. Sərdən anasını gözləyir, gəlib çıxmayıb anası. Atası şikayət eləsə, bəlkə də deyirəm mən belə ehtimal var ki, atası şikayət eləsə, tutarlar. Anası yaxarlar, ayrı ölkədə yaşayır onda, Rusiyada zəmin. Valla bilmirəm, elə anası gəlib çıxmıyım, çünki mən videolarda gördüm ki, anasını gözləyirlər. Maraqlıdır. Heç bir şey, Allah Nikoya şəfa versin, amma mən vilayət evvazıla deyirəm, buna adlı video çəkəcəm. İstər Əlin Ağıyev olsun, istər baş prokurorluq olsun. Ümumiyyətcə, bu cinayət işini kim axtarırsa, bu cinayət işidir. Həmən o Nikodur, Nikos ayağıdır, Nikolaydır, bilmirəm. Dərhal bir balaca özünə gələndən sonra həbs olunmalıdır. Bəli. Və gedib qospitalında, həbsxananın qospitalında müalicəsini davam etdirməlidir. 3 il, 5 il, 2 il falan il yox ha. 100% normal formada adam həbsə getməlidir. İnsan canı olubdur, insan canına qıyıbdır. Özü də bilərəkdən olubdur bu. Niyə? Bəli. Sən bilərəkdən ayağı qaza qoyursan. Bilər, hə, bilməyərəkdən olubsa, deməli onda içkili olubdur. Bəli. İki variant var burada. Azərbaycanda da ki, tək o Nikoya aid eləmirəm mən bu sözü. Ümumiyyətcə, Süleyman bəy, bilirsiniz ki, hamız Azərbaycanda yaşamışıq. Deyildi də, uzabaşı 5 il, 10 il olsun da, yəni başqa bir ölkəyə köçdüyümüzdə. Yəni. Amma belə bir şey deyim. Azərbaycanda kimin pulu varsa, yəni buna sürət həddi, yəni onun üçün bez problemdir də, yəni kimi vurdu, kimi öldürdü, yəni beləsinədir. Yəni dəfələrlə görmüşük də, Kəmaləddin Heydərov getdi, vurdu cəmatın maşını, heç həmən maşını düzəltdirmədi də, qaldı eləsinə, elə də sürdü, çıxdı, getdi. Yəni öz başınalıqdır, pulun varsa, daydayın varsa, arxanda güclü, dostun varsa, yəni dostdan ayıraq qıraq, yəni daydayın varsa, bas keçkinə. İnanmıram, valla, indi Nikon kimsə tutsun, nəmli inəsin. Mən deyirəm ki, söhbət bağlanacaq, çıxıb gedəcək. Mən belə düşünürəm. 100% bağlayıb. Apar dəlxanayı da salacaqlar. Hə, nə tərs edib ya da ölkədən çıxaracaqlar. Valla sadiq insan, müharibədən danışmışıq, ey qardaş. Efirin əvvəlində var, müharibədən danışılıbdır. Müharibənin anonsunu Elnur qardaş verdi. Efirin sonunda da çox qısa bir anons verəcəyi, çox qısa. İndi isə son mövzunu açıram. Elnur bəy, belə bir təklif irəli sürmək istəyirəm və açıq qapı elan eləmək istəyirəm ki, biz, belə deyək də, blogerlər yenidən SBB-ni, siyasi blogerlər birliyini yaratmaq istəyirik, yaxud yarada bilərik. Və artıq mənim bir, mən, sən, üç, dörd, 5, 4, 4, dəqiq 4.
dəqiq 4 blogger belə deyək də hədir. Və biz açıq qapı elan edirik ki, bizə siyasi blogerlər birliyinə qoşulmaq Avropada yaşayanlardan söhbət gedir. Çünki Azərbaycanda biz kimisə riskə atıb, kimisə nə bilim nə qarib neyə bilmərik. Avropada yaşayan, qısa videolarda olsun, heç olmasa həftədə bir dəfə olsun, lap ilə həftədə bir dəfə canlı yayıma çıxsın, eyb yox bizlən, heç bir sıxıntı yoxdur, o da bizim üzvümüz ola bilər və bizə siyasi blogger kimi bizdə formalaşa bilər və bu dəfə bilirsiniz ki, söz azadlığı və demokratiyanın müdafiəsi təşkilatı açmışam, lakin pərdə arxası da, belə deyək, vərəqin o biri tərəfində başqa işlərlə orada məşğulam. Lap lazım olarsa, əgər hüquqi formada kimlərsə deyərsə ki, yox, hüquqi formada eləyək, mən lap o təşkilatın nəzmində, təşkilatın təbii ki, adını dəyişəsi deyiləm ki, o çünki onu elə qeydiyyatdan keçirmişəm, Avropada, Amerikanın müəyyən, nə isə, o təşkilatın nəzmində birləşmə, təşkilat yox, təşkilatın içində asosiasiya, bir asosiasiya hazırlaya bilərik, ben hazır, Hasan Nabiyev, harada qalırsan ki, qardaş sən hazır, Azərbaycanda qalırsansa yox, İlyan Mərk, nə deyirdim, onun təşkilində, yəni onun daxilində bir asosiasiya aça bilərik və bunu hüquqi formada alıb qeydiyyatdan da keçirdə bilərik. Yəni ki, mən Flankəs Flankəsov Siyasi Blogerlər Birliyi SBB-nin üzvüyəm. Qardaş, bu mənim kartımdır. Bu peçatdır, nəli, osulu, busulu, kimsə istəyir də. Aha, Şotlandiyadan salamlar. Və aleykum salam Şotlandiyadakı qardaşımıza. WhatsApp nömrəsini görürsən. Efirdən sonra əlaqə saxla, müzakirə edə bilərik. Tamam? Amma Süleyman Bey, mən həmən belə bir deyərdim, təklif edərdim ki, həmən blogerlər deyirsiniz, kimsə qoşulmaq istəyir də, amma üzünü göstərmək şərti ilə də, yəni qıraqdan gizli profildən mən istəməzdim, elə bir şey olsun. Yəni, nə mənə də, gizli nəyə deyirsən ki? Bax, bilirsiniz nə deyir. Məsələn, canlı yayma çıxır. Bir mənim üzümü göstərmə, amma oturur bütün günü 3 saat canlı yayında danışır. Bir nəfər mən helə götürə bilərəm. Biz bir nəfər helə bir nəfər eləyə bilərik. Bu da qəşəh maraqlı bir mövzudur. Mənim bu çoxdankı bir ideyamdır. Bir nəfər eləyərik, hətta o üzünü göstərmək yox. Ona bir dənə maska alarıq. Bu belə qəşəh Joker maskaları var. Qəşəh maskalar Panama şilyapasını qoyar. Lap qaranlıqda mı? Lap elə maska ilə, ağ maska böyrləri qara ilə çıxar. Adını da Anonymous qoyarıq. O YouTube-da bir dənəsi var, Anonymous partladır, milyonlar. Çıxsın qardaş, adam Anonymous formasında nə ürək istəyir döşəsin. Bir nəfərə elə bir şans verə bilərik. Məsəl üçün. Əgər kimsə istəyir. Ancaq mənim tanıdığım, İsveçrədə, burada da bir neçə nəfər artıq kanal açıbdır. Videolar çəkirlər, aldığım mənə atırlar da, canlılar açırlar müəyyən insanlar. Gəlsinlər qardaş, gəlsinlər. Gəlsinlər, qoşulsunlar, siyasi hərəkətlərdə, proseslərdə iştirak eləsinlər. Söyüş söymək istəyənə başqa bir efir açarıq. Söyüş söyməyən istəyən insanlar başqa bir, ümumiyyətlə, söyüşə mən qarşıyam. Amma söyüş tədə açarıq, gəlir, söyüş ümumiyyətlə mən istəmirəm olsun. Mənim şəxsi Cavidlə Pərvizə görə söyüşlü mübarizəm var bir dənə. Bu ayrıdır, bunun hakimiyyətə aidiyyatı yoxdur. Mən canlı açıda deyirəm, ölkə rəhbəri Cənab İlham Əliyev. Tamam. Mən canlı açanda deyirəm ki, Cənab İlham Əliyev. Mən canlı açanda deyirəm, Mehriban xanım Əliyev. Bəzi müəyyən insanlar deyir ki, niyə görə cənab deyir? Qardaş, cənab Mr. deməkdir də. Mr. President. Notaryanı sən yazırsan Twitterda Mr. Paşinyan. Cənab Paşinyan. Amma öz prezidentikə deyənmirsən. Hə? Cənab İlham Əliyev. Əlbəttə ki, deməlisən. Yəni, sivil, söyüşsüz, şərəfsiz sözün işlədəndə oturub iki dəfə fikirləşməlisən ki, bunu harada işlədəcəm. Elə bir potensialı olan, video çəkmə qabiliyyəti olan, canlıya mütəmadi demirəm ki, elə hər gün, mən hər gün gecə 11-də çıxıram 12-yə qədər. Zaten efirimizin də vaxtı qutarır. 12-yə qədər bir saat otururam, dərtləşirəm insanlarla. Gecə bu saatda 100 nəfər, 80 nəfər baxır. Səhər açırsın, baxırsan ki, 3000 nəfəri keçib. Yəni, bu normaldır da. Bugün saat, bu dəqiqə saat 2-dir Bakıda. Özdə sən çıxmışsan YouTube-dan. TikTok-dan çıxmamsan ki, burada tökülüb gəlsinlər. Yaxud, 100 nəfərdə TikTok-da bizə bax. Hə, hal-hazırda. Bəli.
Bəli, çox gözəl. Ona görə dostlar, bax, nömrəm var. +41, +41, 76, +41, 76, 661, 21, 08. Yuxarıda var. Mən əlavə olaraq deyirəm. Mən əlavə olaraq deyirəm. +41, 76, 661, 21, 08. Bu nömrə ilə bugün, sabah, bürsün fərq eləmir. Əlaqə saxlayırsınız. Avropada yaşayan insanlar, ümumiyyətlə şikayət olan Azərbaycanlı insanlar fərq eləmir. Qardaş, əlaqə saxlayırsan, mənim qardaşım, mən həftədə bir gün canlıya çıxıram, həftədə bir dənə də video verirəm. Elnur bəy kifayət eləyir artıqlamasından. Səhv deyirəm bəlkə. Həftədə iki dəfə adam efirdə olur. Biri canlımızda olur, yarım saat mı, bir saat mı, 40 dəqiqə mi, sivil. Çıxırıq ölkədə baş verənləri, fikir mübadiləsi bölüşürük, necə deyərlər, danışırıq və bir dənə də qısa bir mövzu haqqında fikir videosunu çəkir. Anəlim olaraq xanımlardan. Boş olsun, niyə ki olmasın? Niyə ki olmasın, qardaş, niyə ki olmasın? Yetər ki, söz deysin. Və nəticə itibarilə, biz blogerlər, 6 ildir, 7 ildir meydanda olan insanlar, biz də buradayıq, siz də gələcəksiniz. Biz demirik ki, gəl başda sən də maniken qoy, söyüş, söy, onu elə. Əstağfurullah, xeyr. Başa düşdünüz. Söyüş özümüz qarşısında qoyuruq ki, söyüş olmaz. Və efirə başlayanda da hər dəfə, mən də dünən də, sırağa gündə, bu gündə efirə çıxanda dedim ki, baxın, söyüş olmayacaqdır. Xahiş edirəm, çatda zəng eləyən insanlar. Söyüş söyməsin, xahiş edirəm. Mənim qısa balaca videolarda bəli, söyüşlərim var, onun buna aidiyyatı yoxdur. O başqa mövzudur. İncidiblər, mən də həbs olunmasını istəyirəm, hələ ki əlin ağıyır cənabları, göz yumur, mən də yad eləyirəm. Vəssalam, bu başqa bir şeydir. Bu başqa bir şeydir. İndi gəldik bu mövzuya ki, bəli dostlar, qardaşlar, olmalıdır Siyasi Blogerlər Birliyi, SBB yaranır, SBB yaranır yeni nəfəslə, yeni dıxaniya ilə, yeni simalarla, tanıdığınız köhnə simalar da var, yeni simalarla və yenidən biz efirə belə çıxacağıq, 3 nəfər, 5 nəfər, 2 nəfər, 4 nəfər. Niyyət görə də yox və hamı bir plan üzrə hərəkət edəcək, köhnə sistemdə necə işləmiş, yox formada işləyəcək və biz zamanında 2-3 il bundan qabaq yazdığımız yazı üzrə hakimiyyət hərəkət edirdi. Təəssüflər olsun, bugün hakimiyyət nə yazır? Müəyyən blogerlər ondan hərəkət edir. Biz o keçmiş SBB-ni geri qaytaracaq. Elnur bəy, sonda sizdən qısa bu barədə məlumat və ən sonda fikrinizi və ən sonda müharibəni də deyirik. 12 oldu bizdə Avropada, Bakıda 3 işlədi artıq. Efiri bağlayaq. Buyurun. Müharibə barəsində deyim. Öncə SBB-yə öncə dəvət eləyək insanları, yəni bu SBB Siyasi Blogerlər Birliyinə, bütün blogerlərə səslənin, kimlə kimlə düşməndir, atsın daşı, başı, ətəyi, gəlsinlər, qoşulağın, birləşəyin, valla biz bir şey demirik ki. Şükür Allah, mənim heç kimlə düşmənçiliyim yoxdur. Azərbaycanda olan, gəlib məni kimsə burada söyən, təhqir edən, onlarla da düşmənçiliyim yoxdur mənim. Mənim bir dənə mövqeyim var, İlham Əliyev. Və Əliyevlər hakimiyyəti və bu mənim öz şəxsi fikrimdə Azərbaycan Respublikasının prezidenti İlham Əliyevi Azərbaycan Respublikasından devr etmək. Mənim bir dənə mövqeyim budur. Mənim başqa bir mövqeyim yoxdur. Sıravi vətəndaşlarla nəsə bir gəlin çıxın, mübarizə aparın. Kimsə də qoşulmaq istəyirsə bu aksiyaya, istəyir xanım olsun, istəyir bəy olsun. Yəni, üzü Süleyman bəyin dediyi kimi üzü görsənməyə də bilər. Vacib deyil ki, üzü görsənsin. Amma Avropada yaşayanlardan olsun. Avropada, bəli, elədir. Amma məncə Azərbaycanda yaşayan olsa beləcə necə olar ki, üzü görsənməsə? Məncə risk olar, çünki o insanlar IP adreslərlə girəcəklər canlılara, sonra kimisi incidərlər, sonra kimisi apararlar, sonra kimisi tutarlar Elnur bəy. Sonra bütün gün çıxıb deyəcəklər ki, Süleymanlı Elnur blogerlər birləşdilər, bir nəfəri çağırdılar, sonra onu verdilər polisə təhvil. İndicə bu söhbətin altından çıxıb ki, yox qardaş, Allah haqqı özü eləmişdi, belə olmuşdu. Yox deyəcək, siz hakimiyyəti işləyirsiniz. Süleyman bəy, bunu da demək istəyirəm. Mən bir dənə çox xahiş edirəm. 2 dəqiqə vaxtını alın. Süleyman bəy, mən bunu belə demək istəyərdim. Avropada yaşayan mühacirlərə səslənmək istəyərdim. Sizlərin hər birinizə çox xahiş edirəm. Bir mənim qardaşım kimi, xanım varsa mənim bacım kimi, nə bilim, yaxın kimi. Ya çox xahiş edirəm sizlərin hər birinizdən. Valla bu günləri Avropada, nə bilim, 2 milyona yaxında bəlkə də, hə? Olar, mühacir olar.
Oxşar Avropada Şengen ölkəsində. 1 milyon rahat var. 1 milyon rahat. 1 milyon olsun. Allah bey 1 milyon olsun. Pisdir ki 1 milyon azdır ki. 1 milyon. Vallahi 1 milyondan cəmi 30 nəfər, 20 nəfər, 30 nəfər deyə ortalıqda. Yəni heç kim yoxdur. Çıxıb haqlarını tələb edənlərdə heç kim yoxdur. Sinamızdan çox xahiş edirəm. Vallahi söyüşsüz, təhqirsiz. Yenə də deyirəm. Bax mən dəfələrlə öz canlı efirlərimdə də vurğulayıram ki, söyüşsüz, təhqirsiz. Söyüşsüz, təhqirsiz. Çıxın haqlarınızı, hüquqlarınızı tələb edin. Mitinqə çıxıb əldə şəkil çəkməklə deyil. O şəkil çəkdiniz, qaldı telefonunuzda. Heç bir şey göstərməyəcək. Heç nə göstərməyəcək. Yadda heç nə qalmayacaq. Əlinizdə şəkildən sizin yadda heç nə qalmayacaq. Çıxın. Çıxın sosial şəbəkələrə, çıxın, girin müsafirliklərə, nə bilim, zəng eləyin. Hər hansı bir kadr çəkin, 2 dəqiqəlik də Azərbaycanda olan proseslərdən, Avropada gördüyünüz hadisələrdən, nə bilim, Avropa ilə Azərbaycandakı müqayisələr eləyin, nə bilim, hər bir şeydə də nədəsə də negativ nə görürsünüzsə, xoşa gələn, xoşa gəlməyən, çıxın bütün hamısını işıqlandırın. Yəni, qoşulun, valla, gəldim bura rahatsızlıq tapdım, Azərbaycanda sürünürdüm, gəldim Avropada rahatsızlıq tapdım, çəkinim durum bir kənarda, valla, mən bunu özüm belə, özüm şəxsi özümdə deyirəm, Süleyman bəy, mən bunu öz kişiliyimə sığışdırmaram. Yəni, mən səninlə tam razıyam, mən səninlə tam razıyam. İndi müəyyən dərəcədə müəyyən insanlarda fikirləşib demək istəyirəm ki, hətta... Mən hamını nəzərdə tutmuram, Süleyman bilirəm, bəy. Bilirəm, anlayıram. Hətta yəni, Elnur bəy... 10 nəfərdən 5 nəfər olsun. Bildim. Hətta Elnur bəy dediyini eləyə bilmirsinizsə, ən azından bizlərlə əlaqə saxlayın. Baxın, sosial şəbəkələrdə videoların kəsilməyi, dizayn işləri, kimin kompüterdən başı çıxırsa, müəyyən dillərdə müəyyən yazıları, yazmalar, falanlar. Yəni, birləşək bir kollektiv komanda formasında hərəkət eləyən. O demək deyil ki, elə gəl mənim yanımda belə bizlə dayan, canlı da ol. Yox. Bəli. Sən canlı da ol. Bu, məsəl üçün, belə ol. Bəli. Belə da ol. Kim səni tanıyacaq? Hə? Göy basqanda aski tapı gözlə. Hə, işığı söndür. Pərdənin arxasından danış. Pərdənin arxasında dayan, başda danış. Məncə bu tipli aksiyalar keçirmək lazımdır. Bəli. Qısa videolar çək, qısa videolar. 10 saniyə, 40 saniyə, 1 dəqiqə biz eləyir deyək. Qazan aksiyası, nəm nə işıq söndür, neyi nələr eləyirdik, nəysə o vaxtlar. İndi də biraz qızışdırmaq olar. Məsəl üçün Avropada, harada yaşayırsan, isən Azərbaycanda. Qısa videolar çək, İlham istifa, İlham rədd ol get, İlham bizi öldürdün. Öz problemini danış, amma göstərmə özünü. Göstərmə özünü, 4-5 dənə telefona göndər, sonra göndər oradan, axır gəlsin, çıxsın kimlərin səlinlə bizə. Heç özünü direkt bizə göndərmə. Yəni, nə tər istəyirsən, elə yetər ki, bir komanda formasında hərəkət eləyək. SBB-yə dediniz, müharibə haqqında son fikrinizi bildirin. Mən də nöqtəni qoyaq, bağlayaq. Dəyərlən vətənlərim, sentyabrda müharibə gözlənilir. Son danışıqdan sonra 100% bilinəcək, amma 90% reallıqdır. Çalışın, öz övladlarınızla haqlarını, hüquqlarını tələb edin və müharibəyə yox deyək, itkilərə yox deyək. Çünki bizim zaman-zaman gənclərimiz, zaman-zaman qardaşlarımızın, mən istəmirəm diktator İlham Əliyevin siyasəti uğrunda hansısa bir alınan torpağa belə ayaq basıla bilməyə dərəcədə bizi o dərəcədə sındırıblar, qorxuzublar, postlar qurublar, yay tətillərində nə bilim, turlar açıblar, adam viza ilə buraxırlar hansısa bir Kəlbəcərə mi deyim, Laçına mı deyim, Şuşaya mı deyim, hansısa bir yerlərin, bir kəndlərinə beləcəyə. Çalışaq bu İlham Əliyevin siyasətini qurbanı olmağa qoymayaq bizim zaman-zaman gənclərimizi. Çox xahiş edirəm, nə bilim, yaşlı insanlardan, valla heç kim tərpənmir, bir ayda çağırış edirəm, bax, görürsünüz, 5 gündür mübürüzəsini verin. Valla balalar, hamısı zaman-zaman qardaşlarımızın hərəsinin ürəyində bir arzusu var. Hərəsi, nə bilim, yoldaşın biri hamilədir, nə bilim, biri min dənə arzu içində yaşayan insanlar da gəlin o insanların arzularını ürəklərində qoymayalım. Və müharibəyə yox deyək. Qoy sülh və əmin-amanlıqla alınsın torpaqlar. Çünki mən bilirəm ki, Azərbaycan Respublikası Prezidenti İlham Əliyevdə o pul, o güc var. Sülhdən ala bilər. Mən belə düşünürəm. Puluna millət olan şey deyil. Dünyada da ən varlı ölkələrdən elə demək olar ki, birinci elə yerlərdə də olanlardan biri Azərbaycan. Yəni, pul nə qədər. Yəni, sağın öz haqlarımızı, yuqlarımızı tələb eləyək. Qoymayalım zaman-zaman gənclərimiz. Yenə də deyirəm, sentyabrda İlham Əliyevin siyasətin qurbanı olsun. Baxın, ucunu qoyublar, Türkün məsəli. 3-4 gündür Sədərəyə, Naxçıvana Sədərəyə, Kəlbəcərə, Laçına, Atəşlər, Səngimir,
hər gündə olur. Bu günləri axşam da Latına hücum olunacaq. Yəni bu barədə də deyim 100% məlumatdır. Çalışanın haqlarımızı, hüquqlarımızı tələb eləyək. Çox xahiş edirəm hamınızdan. Təşəkkür edirəm Orxan bəy, Elnur bəy. Hal-hazırda Orxan bəy bizə yazdı, özür istəyirəm. Deməli dostlar, dəyərli vətənlər, belə deyim, sonda mən də nöqtəni qoyuram. Demək olar ki, bütün mövzular haqqında danışdıq. Əgər biz SBB-ni yarada biləriksə təzdən, hansı ki cəhd eləyəcəyik, ümid edirəm ki, olacaq. Həftədə bir dəfə ümumi yığıncaq edəcək canlı formada. Amma belə də ki yaratdıq, yaratmadıq, hər həftənin bir günü bacardığım qədər inşallah işlərimiz qaydasındadır. Hələ ki zaman taparıq, inşallah 1 saat 40 dəqiqə olsa da belə. İndi birinci efirdə biraz uzun getdi. Amma Elnur bəylə hər həftənin bir günü çalışdığımız qədər bir vaxt qoyub, sırf o vaxtda Elnur bəy Paz TV-də, mən də orada da TikTok falan açır, mən də orada danışıram, fərq eləmir. Hamısı bizim kanallarımızdır. Elnur bəyin Liberté TV-si var. Elnur bəyin siyasi mediyası var. Bu kanallara abunə olun, istər YouTube, istər TikTok üzərindən, sosial şəbəkələr, bütün sosial şəbəkələr üzərindən. Elnur bəy bizim siyasi blogerimizdir. Bunu bir mənalı şəkildə belə bilin və Allah sizdən də razı olsun. Təşəkkür edirəm Elnur bəy, gəlib qoşuldunuz. Hər kəsə aiddir, şamildir ki, çalışın SBB-yə qoşulun, bizlərə mənəvi dəstək olun. Biz kimdənsə pul uzat istəmirik, maddi dəstək istəmirik. Hələ ki TikTokda biz ona buna hədiyyə atırıq. Hə. Yəni çalışın, qeyrətli insanların yanında olun, qeyrətli insanlara baxın, mənəvi dəstək olun. Yenə deyirəm, qeyrətli insanlara maddiyyət ehtiyac deyil. O ki qaldı ki, baboşlar, bubuşlar, çubuşlar və yaxud o az öncəki o Nikolaylar, Nikosayaqlar, oslar, buslar, bunlar hamısı gəldi gedərdi, sizə sərçə qalacaq. Yəni nə tər olur, necə olur olsun, nə edirsiniz eləyin, tək azadlıqda olun, tək əsarətdə olmayın. Yəni bir gün qalxmaq lazımdır. Bu qalxmağınızı da 30 ildir Azərbaycanda fəaliyyət göstərən müəyyən müxalif partiyalarının, yaxud liderlərinin, yaxud üzvlərinin müəyyən eləmədiyini biz 3-5 ildə burada etmişik bu sosial şəbəkələrdə. İnqilabı hələ ki sosial şəbəkə üzərindən edirik. İkinci planımız insanların daxilində inqilab olacaqdır. Üçüncü isə meydanlara insanlarımızı çıxardacaq. Biz bu hakimiyyəti dəyişmək istəyirik. Biz Azərbaycanda öz dədəmizin, babamızın torpağında, daşında, çayxanasında, oturduğu skamikalarında, dağac ağacının altında, daşının üzərində biz də oturub, yeriyib, gəzib, gəzmək istəyirik. Polad Həşimov kimi generallarımızın yatdığı torpağın üstündə bizlər kimi qeyrətli oğlanlar, kişilər gəzməlidir. O vicdansız şərəfsizlər orada gəzəndə torpağın altında yatanlara bir mənalı şəkildə hakarətdir. Çalışın, hakarətimizi 30 ildir, eybi yox. Nətərsə, necəsə gördük, nə bilim, sustuq, nə inədik, ən azından heç olmasa bir 30 ildə bunu eləməyək də. Gecəniz xeyrə qalsın, Elnur bəy, təşəkkür edirəm. Növbəti görüşlərdə, sağ olun, gecəniz xeyrə. Var olasın, gecəniz xeyrə qalsın, sağ olun.